Soliton Garagarayev mağazasında 12, 13, 14 avqust tarixlərində yalnız 3 gün 15 aya dək faizsiz kredit və möhtəşəm endirimlər. Müştərilərimizin rahatlığını düşünərək eyni gündə 3-cü mərtəbəsində Soliton Mebel mağazasının da açılışını elan edirik. Açılış münasibəti ilə mağazamızdan bir dəst alana ikincisi 50% endirimlə. Bundan əlavə bütün mebel dəstlərinə 18 aya dək faizsiz kredit imkanları. Ünvan Qaraqarayev prospekti 39. Telefon 180.